Salam, xoş gördük, hörmətli tamaşaçılar. Həqiqət saatında Gölkə gündəmi və digər bu kimi vacib məsələlər müzakirəsini həyata keçirdəcəyik. Mənimlə müzakirədə olacaq həmkarım Ramil Vəlibəyov. Ramil, necə sən, xoş gördük səni. Sağ olun, çox sağ olun. Salamlayıram sizi də, tamaşaçılarınızı da salamlayıram. Ümid edirəm ki, hər dəfə olduğu kimi bu dəfəki müzakirəmiz də tamaşaçılarımız üçün, izləyicilərimiz üçün maraqlı olacaq. Və əminəm ki, gündəmdə çox maraqlı məsələlər var bu barədə qarşısında. Təbii olaraq. Rabbi, ümumiyyətlə götürsək, bax, bugün ölkə gündəmində, ümumiyyətlə dünyada gündəmində əsas mövzulardan biri ilə koronavirusla mübarizədir və fikir versənsə, Azərbaycanda da artıq koronavirusla bağlı vəziyyət biraz, deyək ki, kritik həddə çatıb. Artıq dünənki operativ qərargahın tədbirində də təbib sədri Ramil Bayramlı ilə Nazirlər Kabineti Mətbuat Xidmətinin rəhbəri İbrahim Məmmədovla fikirlərinin aydın oldu ki, vəziyyət həqiqətən ürək açan deyil və insanlar qoyulan bu tələblərə, qoyulan qaydalara əməl etmək istəmirlər. Mən istəyirəm elə bir qısaca olaraq bir statistikanı da diqqətinizə çatdırım tamaşaçıların. 6260 nəfərin ümumilikdə Azərbaycanda yoluxması faktı var və onlardan 3665 nəfəri müalicə olunub, sağalıb, 76 nəfər vəfat edib. 2519 nəfərin isə xüsusi xəstəxanalarda, rejimli xəstəxanalarda müalicəsi davam etdirir. 61 nəfərin vəziyyəti ağırdır, 78 nəfərin vəziyyəti isə orta ağır qiymətləndir və bu da həqiqətən və bir faktı da qeyd edək, ötən günkü biz antirekord bir qeydə alındı, 325 nəfər virusa yoluxması ilə bağlı. Bu o deməkdir ki, həqiqətən həyəcan təbili çalmağın vaxtıdır və insanlar qoyulan qaydalara əməl etməlidirlər. Bunun nəticəsində həm özümüzü qorumuş olarıq, həm cəmiyyətimizi, həm də ümumiyyətlə bütün cəmiyyəti, bütün dünyamızı qorumuş olarıq. Bax, mən istəyirəm bu koronavirusla bağlı vəziyyətlə, təbirdin kimi, yəni cərmələr də artıq tətbiq olunmaq, tibbi maskaların takılmasıyla bağlı cərmələr də artıq qərara qəbul olunur və bunlar da artıq tətbiq olunacaq. Ümumiyyətlə, fikirləri nədir? Bax, insanlarımıza çağırışların nələr olardı, bax, bununla bağlı? Emin, onu düzgün qeyd elədin. Koronavirusla mübarizə məsələsi Azərbaycanda artıq bir neçə aydır ki, gündəmi zəbd edib və hökumətin də bir nömrəli əsas məsələlərdən birinə çevrilib. Xatırlayırsınız da, koronavirus pandemiyasından bağlı mübarizə tədbirləri çərçivəsində Azərbaycanda mart ayında artıq sərt karantin rejimi tətbiq olundu və təxminən, belə deyək, aprel-may ayına qədər davam elədi və bu müddət ərzində sözün həqiqi mənasında müsbət irəliləyişlər yəni müşahidə elədik. Koronavirusa yolxanların sayında müsbət meyillər artıq biz görürdük, azalmalar gedirdi. Hətta həmən müddət ərzində biz görməzdik ki, yüzə aşan bir yoluxma olsun. Hətta bəzən görürdük ki, sağalanla yoluxan arasında belə müsbət fərq var idi. Amma təbii ki, indi hökumət, dövlət baxır, yəni işte, həm cəmiyyətin özünün bir hərəkətliliyi, həm iş fəaliyyəti, əmək fəaliyyəti və digər məsələlər yavaş-yavaş hökuməti bir yumuşalmaya doğru getməyə. Təbii ki, daim bir karantin şəraitini yaşamaq da çətindir. Yəni, təbii ki, çətindir. Digər sahələrə təsirləri də var. Çünki bilirsiniz ki, uzun illərdir sərbəst bir formada yaşamağa öyrəşən cəmiyyət birdən-birə qapalı bir yaşayışa keçməsi çox çətin idi. Həm bunun psixoloji tərəfləri var idi, həm də sosial tərəfləri var idi. Bəli. Ona görə bunu nəzərə alaraq və müsbət meyilləri nəzərə alaraq hökumət bu addımı atdı. Nazirlər Kabineti nəzdindəki operativ qərargah müəyyən qərarları verdi. Nəyə əsaslanaraq? Bu müsbət meyillərə əsaslanaraq. Və hətta mən belə düşünürəm, təbii ki, operativ qərargahın görünür üzvləri, rəhbərliyi belə bir qərar verəndə düşünürlər ki, cəmiyyətimiz özü bu pandemiya ilə mübarizədə də hökumətin yanında olacaq. Onun verdiyi qərarlara, onun qoyduğu tələblərə riayət edəcək. Amma çox təəssüflər olsun ki, belə olmadı. Amma ümumiyyətlə, bax, birinci mərhələ kimi götürsək, yəni bu prosesləri yumuşalmaya qədər ki olan mərhələdir. Yəni, həm ölkə başçının çağırışlarına, həm ümumiyyətlə operativ qərargahın tövsiyələrinə insanlarımız çox ciddi şəkildə əməl edirdi və onun müsbət nəticələrini də görməyə başlamışdıq. Ancaq bu yumuşaldılmadan sonra insanlar belə düşündülər ki, artıq virus bitib və hər əvvəlki kimi fəaliyyət göstərmək mümkün olacaq. Məncə, çox bir yanlış yanaşmadır və insanlar qoyulan tələblər əsası maska taxılması və gigiyenik qaydalara əməl olunması çox vacib məsələdir burada. Ən azından, bilirsiniz, bizim gözümüzün qabağında İran kimi, Türkiyə kimi, İtaliya kimi, İspaniya kimi bir nümunələr var idi ki, sürətli bir formada yayılan virus nə qədər can aldı.
insan ölümünə səbəb oldu. Bugün düzdür, mətbuat, media, dünya mediasından söhbət gedir. Nümayiş elətdirir ki, Avropa artıq pandemiyanın dövrünü artıq geridə qoyub, normal həyata keçib. Əslində bu adımların atılmasının da müəyyən səbəbləri var, ciddi. Və o səbəblər heç bir halda bizim üçün bir nümunə ola bilməz, əsas ola bilməz. Pandemiya vaxtında, mart-aprel aylarında müzakirələr gedirdi ki, Avropanın bu pandemiyadan dolayı iqtisadiyyatına dəyən o milyardlarla avro zərəri kim qarşılayacaq? Siz təsəvvür edin ki, ekspertlərin hesablamaları var idi. Hətta tez-tez Avropa İttifaqı Şurasının üzvləri Almaniya ilə, Fransa ilə görüşlər keçirirdilər ki, təxminən iqtisadiyyatın əvvəlki vəziyyətinə qaytarılması üçün 500 milyard avroya yaxın pul lazımdır. Kim verəcək bunu? Bəli. Heç bir dövlət verməyəcək. Ona görə bəlkə də qərara aldılar ki, virusdan pərdə arxası mübarizə apararaq, qoy cəmaat geçsin, işləsin, iqtisadiyyatdan birtəhər vəziyyətdən çıxaraq. Ümumiyyətlə, yani, Avropanın başlayanda yəni iqtisadiyyatını daha çox qorumağa meyillər müşahidə olunurdu. Bilmiyorum, fikir verdiniz o məsələlərə. Hı. Yəni, Azərbaycanda biz onu müşahidə eləmədik. Yəni, ölkə başçısının birbaşa iradəsi və tapşırığı ilə bu məsələlər insan amili daha çox önə çəkildi və biz birinci mərhələ adlandırsaq, yəni bilmirəm nə qədər doğru olar bu məsələ. Yəni birinci mərhələ biz insan amilini daha da önə çəkdik və insanlarımızı qoruduq və həqiqətən bunu bacardıq. Ancaq bir həqiqətdir ki, yəni uzun müddət karantin rejimi şəraitində heç bir dövlət buna tab gətirə bilməz və o da bir həqiqətdir ki, bax koronavirus xəstələrinin sayının artmasına da səhiyyə ocaqlarında bunu tab gətirə bilməz. İnsanlarımız yəni bunu da anlamalıdır və buna uyğun o deyək ki, müəyyənləşmiş qaydalara uyğun hərəkətlər etməlidirlər ki, bax biz o mənfi nəticələrdən daha tez. Siz təsəvvür edin ki, bir koronaviruslu xəstə daxil olur qapalı bir məkana. Bəli. Orada potensial olaraq 60 nəfərin həmin virusa tutulmasına səbəb ola bilər. 60 nəfər. O 60 nəfər də həmin qapalı məkandan çıxır, maskadan, dezinfeksiya və qoruyucu vasitələrdən istifadə etmir, gedir, əlavə hərəsi bir 60 nəfərdir yoluqdur. Bəli. Təsəvvür edin ki, həndəsi silsilələrlə artan bir xəstəliyə çevrilir. Bir günün içində 3000-4000 adamı yoluqdura bilər bu xəstəlik. Amma bunun, belə deyək də, faciənin sərhədlərini biz anlamalıyıq, başa düşməliyik. Ona görə, Cənab Prezidentin bayaqları fəaliyyətindən bağlı dediniz, elə hökumətin də, Prezidentin də qoyduğu əsas məsələ ondan ibarət ki, iqtisadiyyat, sosial məsələlər falan bunlar hamısı ikinci dərəcəlidirlər. Öndə olan isə insanlarımızın sağlamlığıdır. İnsan olmayandan sonra bu ölkənin iqtisadiyyatı kimə xidmət edəcək? Birinci, təbii ki, yəni hökumətin də qəbul etdiyi qərar budur ki, insanlarımız sağlam olmalıdır. Sonra iqtisadiyyatı inkişaf etdir və həmin insanların o itkilərini də yerinə qaytarmaq mümkün olar. Amma bunda gələk cəmiyyət, dövlət qarşılıqlı işləsinlər. Və bu günlərə artıq cərmələr tətbiq olundu. Cərmələr nə üçün tətbiq olundu? Bəzi 5-ci kolonun üzvləri deyirlər ki, bu insanların pulu olmayan vaxtda cərmələr. Dövlətin məqsədi o deyil ki, cərmədən pul yığsın. Dövlətin məqsədi nədir? Cərmələrdən yığılan məbləğlər də məsələ koronavirusla mübarizəyə sərf olunacaq. Bunu da tutaraq qeyd etmək lazımdır. Amma məqsəd əslində pul yığmaq deyil, məqsəd insanları qorumaqdır. Bəli. Sən maskanı ta, səni kim cərmə edəcək? Heç kəs. Sənə heç kəs demir ki, maskada evində yaşa və yaxud da ki, çölə çıxanda, gəzəndə, qapalı məkanlara, nəqliyyatdan istifadə edəndə, insanların çox olduğu yerlərdə sadəcə maskadan istifadə et. Həm özünü qoru, bəli, həm ailəni qoru, həm də cəmiyyəti qoru. Məqsəd bundan ibarətdir. Təbii olaraq, amma bir məsələndə mən bundan bağlı bir fikri bildirmək istəyirəm. İnsanların çoxu deyir ki, koronavirus yoxdur və deyək ki, bu bir oyundur, bir şoudur və deyək ki, beynəlxalq güclərin bir ortaya atdığı məsələlərdir. Ancaq mən qətiyyən belə fikirdə deyiləm, virus həqiqətən var və insanları o öldürür. Yəni bunu ilk növbədə tamaşaçılarımız, bizi izləyənlər bunu bilməlidirlər və mən bu qənaətdəyəm ki, heç bir dövlət marağında olmalı deyil ki, tutam ki, bu olmayan bir şeylə bağlı mübarizə aparsın. Hı. Yəni bu varsa bununla mübarizə apar, yoxsa yəni deyək, heç bir dövlətin marağında deyil ki, o müəssisələri qapatsın, iqtisadiyyatını çöktürsün, digər məsələləri ortaya atsın. Yəni insanlarını ən azı bir evə qapatmaq kimi bir məsuliyyət üzərinə qoymayıb. Yəni insanlar bunu dərk eləməlidir ki, bu virus var və insanları öldürür və bundan çıxış yolu üçün də ən rahat, ən unikal vasitələr, dibi maskalardan istifadə etmə və gigiyenik qaydalara əməl olunmalıdır və ən əsası da deyək ki, bu qaydalarla biz yaşayasaq, deyək ki, bu pandemiya şəraitindən çıxma şəraitimiz, müddətimiz daha da yaxınlaşacaq. Bəli, əlbəttə. Əslində, Evin o dediyim məsələ ilə bağlı bir haşiyə vermək istəyirəm. Əslində, bu insanları da qınamağın, belə deyək də, faizi ən yüksəkdə olmamalıdır. Niyə görə? Bugünə qədər bu cür xəstəliklərlə manipulyasiya olub. Bəli.
Məsələn, Çində donuz qripi, quş qripi, Afrikanın özündə Ebola və digər xəstəliklərlə sanki bir laboratoriya şəraitində sınaq keçirilmiş kimi addımlar atılıb. Avropa nə üçün ən ciddi zərbələrə məruz qalan ölkələr sırasında oldular, yəni Avropa ölkələri? Çünki bu cür məsələləri çoxdan görüblər. Xüsusilə də onların o informasiya məkanı insanlara kifayət qədər geniş informasiya çatdırır bu barədə. Dünya mediasına söhbət gedir. Və onlar bunu həmin o belə deyək də viruslarla manipulyasiya oyununun bir tərkibi hesab elədilər. Və düşünmədilər ki, Çinin bir şəhərində başlayan virus tez bir zamanda gəlib İtaliyanın, Fransanın, Almaniyanın mərkəzində olacaq. Ona görə bax belə bir vəziyyət oldu. Amma əksinə yəni ciddi almadılar bu məsələni. Ciddi almadılar artıq... sadəcə olaraq. Çünki dediyim kimi bu insan psixologiyasıdır. Bu günə qədər oyun, sonra daha real bir hadisə artıq insanları gözlənilməz bir halda yaxalayır və ona görə də çox ciddi nəticələr gətirib çıxarır. İndi baxın Ermənistandakı vəziyyətə. Bəli. Və müqayisə eləyək ölkələrimizi. Ermənistanda artıq Paşinyan ailəlikcə gedib belə deyək də blokada şəraitində yaşayırlar. Hətta ötən gün mətbuatda çıxış edən Ermənistanın baş naziri Paşinyan deyir ki, iki çıxış yolu var. Ya karantinə əməl eləyirik, bundan çıxırıq yavaş-yavaş, ya da ki, ciddi məhdudlaşdırmaya gedirik və bir daha Ermənistan iqtisadiyyatını dircətməyəcək səviyyədə dərinə düşəcəyimiz bir halla üzləşirik. Görün, hansı səviyyələri? Yəni, bunları biz ictimaiyyətə də çatdırmalıyıq ki, əslində, bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə həm ölkə iqtisadiyyatının inkişaf etdirilməsi, həm də vətəndaşlarımızın koronavirusdan qorulması nəzərə alaraq ictimaiyyət öz dəstəyini verməlidir. Əlbəttə. Sadəcə üzərimizə nə düşür? Karantin qaydalarına riayət etmək. Və salam, başqa heç bir şey tələb olunmur. Ümid edirəm ki, ictimaiyyətimiz, cəmiyyətimiz bu mesajları alacaq. Tez bir zamanda bu prosesdən keçib qalacaq. Mən bir informasiya da verim tamaşaçılara. Bax, Ermənistan artıq dünya sıralamasında 52-ci yerdədir. Bax, virusuna, deyək ki, virusa yoluxanlar bölənlərin sayına görə Azərbaycan 67-ci yerdədir. Bu bizə əsas verir ki, həm də deyək ki, biz mövqeyimizi qorumalıyıq ən əsasından, yəni bundan bağlı məsələlərdə. Mən də həm sənlə həm fikirəm ki, insanlar bu mesajı aldıqdan sonra daha da deyək, diqqətli olacaqlar və qoyulan qərarlara əməl eləyəcəklər. Və mən xatırladım ki, bu gün artıq Azərbaycan Respublikasının baş nazirinin bir qərarı olmalıdır. Yəni bütün cəmiyyət də onu gözləyir. Həftə sonları deyək ki, karantin qaydalarının tətbiq olunması, ümumiyyətlə daha da sərt, əvvəlkindən də sərt qaydaların tətbiq olunması. Ümid edirik ki, biz bu qaydalara daha da deyək ki, riayət eləyərik, o sərt qaydalarla daha uzun müddət yaşama məcburiyyətində qalmarıq. Amma ölkə gündəmi müzakirəliyi, ümumiyyətlə gündəm müzakirəsi aparırıq biz burada. Ötən gün ölkə başçısının Ağcabədiyə və Tərtər rayonlarına səfəri oldu və bir sıra deyək ki, mühüm yol açılışlarında iştirak elədi və digər Azərxalçanın filiallarının açılışını etdi və digər bir yəni pandemiya şəraitinə baxmayaraq Azərbaycan paralel olaraq həm insanlarını qorumaqla məşğuldur, həm də iqtisadiyyatının o deyək ki, mənfi təsirlərini azaltmaq mərhələsində. Ölkə başçısının bax istəyərdim Tərtərlə bağlı səfəri, ümumiyyətlə orada qeyd olunan, yəni çıxışları da oldu ölkə başçısının orada bir sıra məsələlərlə bağlı. Bax istəyərdim bir qədər bundan söhbət edək, çünki çox həqiqətən vacib məsələlərdir. Buyurun. Əslində bir ilk olaraq onu qeyd etmək lazımdır ki, baxmayaraq hər bir dünya ölkəsi kimi Azərbaycan da pandemiya şəraitində yaşayır, amma prezident və onun komandası ölkənin inkişafına da diqqət yetirir belə bir vəziyyətdə. Və bölgələrin inkişafı isə xüsusilə diqqət mərkəzindədir. İndi bilirsiniz ki, artıq yay fəsli gəlir. Bu rayonlarımızın kənd təsərrüfatının dirçəldilməsi məsələsi var ortada. Yəni pandemiyanı əsas gətirib deyə bütün məsələləri kənara qoysaq, inanın ki, birazdan başqa problemlər ortaya çıxacaq. Ona görə də prezident bütün bunları nəzərə alaraq bölgələ səfərlərini də davam etdirir. Məsələn, ötən həftə Şamaxıda oldu. Prezident həmin şəhərin infrastrukturuna maraqlandı. Müəyyən texnikalar verdi həmin şəhərə. Ötən gün isə Tərtərdə və Ağcabədidə oldu. Tərtərdə yəqin fikir verdiniz, bir sıra obyektlərin açılışına iştirak etdi. İdman Olimpiya kompleksinin açılışına iştirak etdi. Eyni zamanda taxıl belə sahələrində oldu, şəxsən orada iştirak elədi. Yəni, bütün bunlar onu xəbər verir ki, prezident şəxsən bölgələrdə gedən prosesləri nəzarətində saxlayır. Bunun suvarmasından tutmuş, torpağın becərilməsindən tutmuş, orada texnikaların cəlb olunub, həmin məhsulların götürülməsi, satılmasına qədər hamısı hökumətin nəzarətindədir ki, ölkədə əmək fəaliyyəti dayanmasın, kənd təsərrüfatının inkişafı dayanmasın və daimi olaraq o dövrəyə geçsin. Və səfərlərin təbii ki, məqsəd bundan ibarətdir və üstəlik də mən belə düşünürəm ki, bir vətəndaş olaraq düşünürəm ki, prezidentin Bakıdan çıxıb Tərtərə getməsi, açılışlarda iştirak eləməsi
ölkəmizlə bağlı bu pandemiyadan irəli gələn məsələlərdən deyirəm. Vahiməli bir məsələnin ortada olmaması da bir sərinlik yaradır insanda ki, qorxulu bir şey yoxdur. Yəni, ölkə başçısı da insanlara bu mesajı ötürür. Amma eyni zamanda biz dünən nəyə gördük? Qaydalara əməl olunması məsələsi. Prezident qapalı məkanda maskadan istifadə elədi. Yəni, bu bir sosial mesaj idi, ictimai mesaj idi ki, insanlar da, bax, prezidentdən nümunə götürməlidir, qapalı məkana daxil olan kimi maskadan istifadə etməlidir. Bu qapalı məkan nədir? Mağazalardır, ictimai nəqliyyatdır, dayanacaqlardır, digər ictimai iyaşə obyektləridir. Daxil olarkən sadəcə maskadan istifadə etmək lazımdır. Yəni, demək istədiyim onu ki, prezidentin dünənki səfəri bizim... Eyni zamanda, o, söhbət zamanı müdaxilə edim bununla bağlı, sosial məsafə də qorunurdu. Bax, ölkə başının çıxışında səhvki verilirsə, orada məsafələr var, 2 metri məsafələr saxlanırdı. Ən azı 2 metrli məsafə qorunurdu. Yəni, demək istədiyim nədən ibarətdir? Prezident ölkənin sosial-iqtisadi inkişafı ilə yanaşır, həm də pandemi ilə mübarizədə bir nümunə təqdim edir. Bax, bu hamısı insanlara bir mesajdır. Ki, bundan bir nümunə götürmək və pandemiyanın fəaliyyətlə bağlı məsələlərə nəzər yetirməkdir. Ramil, bax, o dünənki çıxışla bağlı mən istəyirəm bir qədər genişləndirək, yəni ölkə başında orada bir çıxışı da oldu, yəni idmançılarla görüşün. Təbii olaraq idmanla bağlı xeyli fikirlər səsləndirdi, yəni insanların idmana həvəsləndirilməsi ilə bağlı, idmanın sağlamlıq olması ilə bağlı, eyni zamanda dövlətin yəni bu idmana deyək ki, qayğısı ilə bağlı, Olimpiya kompleksinin açılışı ilə bağlı məsələləri qeyd etdi. Yəni ki, tərtərlər də artıq deyək ki, o infrastrukturlardan istifadə edə biləcəklər. Eyni zamanda Azərbaycanla bağlı məsələlərə də, yəni Azərbaycana beynəlxalq təzyiqlər, beynəlxalq yanaşmalar, ikili standartlardan yanaşmalarla bağlı, xüsusilə tərtərlə bağlı məsələyə toxundu su məsələsinə və orada qeyd etdi ki, Aşpay ilə bağlı bildiyin kimi orada qətnamə var, ancaq hələ ki yerini yetirilməmiş, qalmış məsələdir və Avropa Şurası Parlament Assembleyasını xeyli tənqid etdi, qeyd etdi ki, yəni 5-ci kolondan birlikdə Azərbaycana qarşı hücumların təşkilində, bax bu qurum iştirak edir və eyni zamanda keçidləri tez-tez edirəm mən, yəni qeyd etmək istəyirəm bunları. Yəni Dağlıq Qarabağda keçirilən qondarma seçkiləri də toxundu və ümumiyyətlə Avropa Şurası Parlament Assembleyasının nümunəsində Azərbaycana qarşı o 5-ci kolonun təşkil etdiyi hücumlarla bağlı da fikirlərini bildirdi. Mən istəyirəm, bax, bununla bağlı sənin fikirlərini alım. Nə düşünürsən bununla bağlı? Evin, əslində, Avropa Şurası Parlament Assembleyası ilə Azərbaycanın münasibətlərində bir gərginlik və bu qurumun Azərbaycana qarşı ikili standartlı mövqeyi, qərəzli mövqeyi uzun müddətdir ki, davam edir. Yəni, biz baxsaq ki, Avropa Şurasına daxil olduğumuz müddətdən sonraki zaman ərzində baxırıq ki, ən vacib siyasi ictimai proseslər zamanı Aşpa anti-Azərbaycan mövqeyi göstərir. Bir məsələni qeyd etmək istəyirəm. Aşpa ilə bağlı həmin o qurumun vitse prezidenti olmuş Rusiyalı deputat Pyotr Talstoy səfərlərinin adı açıqlama vermişdi ki, yəni bu vitse prezident isə Aşpanın ümumi siyasi xəttini müəyyənləşdirməsində iştirak edən insandır da. Bəli. Müəyyən məlumatlar daxil olur, fəaliyyət koordinasiya olur. Demişdi ki, Aşpanın hədəfində müəyyən dövlətlər var, onlardan da biri Azərbaycandır. Yəni bu açıqlama onu göstərdi ki, bu Aşpa sözün həqiqi mənasında özü açıq şəkildə bildirilir. Açıq şəkildə bildirmişdi bunu. Bütün mətbuat da yazmışdı. Və biz nə görürük? Hər dəfə Aşpanın sessiyalarında mütləq Azərbaycanla bağlı qərəzli bir ya çıxış olmalıdır, ya bəyanat olmalıdır, ya hansısa sənəd qəbul olunmalıdır. Və uzun müddətdir biz Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir blokada oyununu həyata keçirdiyini görürük. Təbii ki, buna heç kəs diqqət yetirmir. Kimlərdən başqa? Sırf anti-Azərbaycan mövqeyi tutmuşlardan başqa. Stefan Şenmak. Stefan Şenlak kimdir? Bu, məşhur anti-Azərbaycançıdır. Bu, təsəvvür edin ki, hər zaman qərəzli açıqlamaları ilə yaddaşda qalır. Bircə dəfə Qarabağla bağlı açıqlama verib, o da özünü biabır edib. Və hər dəfə də Azərbaycanda keçirilən seçkilərə mütləq qara yaxma ilə məşğul olur. İndi siz təsəvvür edin ki, müəyyən suallar ortaya çıxır. Əgər Avropa Şurası Parlament Assembleyası bu qədər demokratikdirsə və demokratik dəyərlər uğrunda mübarizə aparırsa, hətta sonuncu o Stefan Şenlakın Əli Kərimli ilə bağlı açıqlaması demokratiyaya xidmət edirsə, o zaman biz tərəfdən də müəyyən suallar ortaya çıxır. Məsələn, təxminən bir il bundan qabaq, il yarım bundan qabaq Ermənistanda partiyanın sədr müavini var, həm də jurnalistdir, Yegizaryan, səhvələrimizə. İrəvanda həbsxanada azıq aksiyası elədi və öldü. Amma Aşpadan səs çıxmadı. Çünki o Ermənistandır, söz demir ona. Və yaxud da ki, Gürcüstanda İraq və Akraşvili
və yaxud da Cəqalaşvili var idi. Onlar hamısı müxalifətçilərdi bunlar və liderlərdi müxalifətçinin. Həbs olundular. Saakashviliyə cinayət işi açıldı. Və yaxud da Ukraynanın özündə Pyotr Poroshenkoya cinayət işi açıldı. Halbuki həmin adlarını çəkdiyim şəxslər ki var, onlar Avropa ilə sıx münasibətdə olanlardılar. Yəni belə götürsək dırnaq arası onların kadrlarıdırlar. Təbii. Niyə səsinizi çıxartmırsınız? Abi, niyə bəyanat vermirsiniz? Yəni sırf Azərbaycanla bağlı məsələyə gəlsək, elə ölkə başçısı dünənki çıxışda da qeyd elədi, qondarma seçkilərlə bağlı məsələdir. Bir səs olardı, yəni bütün dünya beynəlxalq təşkilatları, bütün hətta dövlətlər. Hətta Avropa İttifaqı belə bəyanat bəli, verir. Bəli, onunla bağlı çox Azərbaycanın mövqeyini dəstəkləyən, yəni Azərbaycanın Azərbaycan bütövlüyünə dəstəkləyən bir bəyanatlar verdilər. Amma AŞPA-dan yenə səs çıxmadı və haqlı olaraq ölkə başçısı dünən də qeyd etdi ki, AŞPA tərəfindən qəbul olmuş qərarlar bizim üçün kağız parçasından başqa bir şey deyil. Aydın məsələdir. Yəni, bunu burada da ortaya, yəni özləri ki, meydana çıxardılar. Bu qərəzli yanaşmaya görə artıq ciddi qəbul olunmayacaq bəli, məsələdə. Bilirsiniz, əslində onlar sanki izləyirlər ki, Azərbaycanlar bir balaca, çox xırda, o qədər də əhəmiyyət, ümumi siyasi, ictimai, sosial əhəmiyyət kəsbən bir hadisə baş versin, onu siyasiləşdirib şişirtsinlər. Bu görünür ki, onların fəaliyyət proqramıdır. Bunu qoyaq kənara. Əslində, Qarabağda, belə deyək də, bu Qarabağla bağlı məsələlərdə, xüsusilə də o qondarma seçkilərlə bağlı Avropa Şurası Parlament Assambleyasının mövqe göstərməməsi həmin təşkilatın artıq ciddiliyini itirməsini göstərir. Onlar bəlkə də anlayışlı şəkildə və yaxud da anlamadan bunu edirlər ki, bu fəaliyyətlərin sonunda Azərbaycan kimi dövlətlərin Avropa Şurası Parlament Assambleyası olan ümidi tamamilə itəcək. Və axırda sonda nə, belə bir sual qoyula bilər ki, Azərbaycana AŞPA lazımdırmı? Təbii. Və əgər biz AŞPA-ya gedib öz hüquqlarımızı, öz maraqlarımızı qorumaq fikrində isə və bunun əvəzində nəinki müdafiə, əksinə qərəzli mövqeyə zərbələr alırsa bizə Avropa Şurası Parlament Assambleyası lazımdırmı? Götürək elə Avropada baş verən hadisələri və bu təşkilatın ikili standartlı qərəzli mövqeyini. Fransada sarı jiletlərin uzun müddət aksiyası oldu. Ölənlər də oldu, yaralananlar oldu. Kadrlar göstərilər ki, polis rezin güllələrlə göz çıxardı, dodaq partladı, diş sındırı, ayaq sındırı və yaxud da götürür Almaniyanı. Almaniyada itlərlə insanları qorxudurdular, dişlədirdilər, parçalayırdılar itlər insanları. Böyük Britaniyanın özündə atlarla insanları ayaq altına salırdılar. Heç uzağa getmirəm. Qara dəlinin öldürülməsi, Amerika Birləşmiş Ştatlarından baş verən hadisələr. AŞPA niyə səsini çıxartmır? Çünki AŞPA-ya bu lazım deyil. Amma təkcə AŞPA yox. Ümumiyyətlə, bax, insan hüquqlarından, söz azadlığından bəhs edən, mən bir söz azadlığından söhbət getmiş, CNN müxbirini canlı yayımda həbs edir. Təsəvvür edirsən. Yəni, canlı yayımda bir müxbir canlı yayıma çıxır. Fikir bildirməsi, yəni yerindən reportaj verməyə çalışır. Bir jurnalist olaraq biz bunu bilirik nə demək olduğunu. Həbs olunur, polis tərəfindən aparılır. Beynəlxalq təşkilatların Amnesty International və digərləri deyək. Human Rights Watch indi adlarını bir-bir yazmışıq. Bəli, hamı susacaqlar. Mən belə başa düşünürəm ki, yəni bunlar ya onların maliyyələşməsində hansısa maraqlı qüvvələri var və maliyyələşmələrinin dayandırılmasından çəkinib bu kimi böyük dövlətlərə qarşı, deyək ki, mövqe bildirməməyə çalışırlar. Eyni zamanda da Azərbaycan kimi məsələlərdə təbii ki, erməni lobisi və digər maliyyə institutlarının aldıqları maliyyələrlə, mənbələrlə Azərbaycana qarşı bax, bu kimi hücumlar təşkil edirlər və mən təsəvvür eləmirəm ki, Azərbaycanda George Floyd hadisəsinin bir nümunəsi yaşansın. Həmin anda, yəni o beynəlxalq təşkilatların bəlkə də bəyanatları ard-arda calanmışdır. Əlbəttə ki, ümumiyyətlə təsəvvür edə bilərsən, yəni belə bir hadisə Azərbaycanda baş verir. Heç uzağa getmək, bu metro ilə bağlı artıq polislə bağlı məsələlərdə elə bir məsəl üçün bir hadisə olsaydı bu dəqiqə yenə başlamışlar. Təbii bilmirəm ki, artıq yəqin ki bəlkə də biz bu barədə ötən verilişlərimizdə də sizlə danışmışıq. Yəni o sistemi göstərmişik. Bəli. Ki dövlət departamenti xəttində maliyyələşən müəyyən təşkilatlar var. Onlar da erməni lobisinin təsirində olan müəyyən kongresdə oturmuş kongresmenlər vasitəsilə dəstəklənir. Və o bir xəttdir, zəncirdir formalaşdırılıb. Həmin xəttdə Xədicə İsmayıl da qatılıb, Sevinc Osman qızı da qatılıb, Cəmil Həsənli də qatılıb. Və Amerika Birləşmiş Ştatlarına mühacir adı ilə getmiş bəziləri də ora qoşulublar. Və onların vasitəsi ilə və Azərbaycanla bir xətt zəncir formalaşdırılıb və daimi təzyiqlər olunur. Azərbaycanda Əli Kəlimlidir, onun komandasıdır, trollarıdır. Yazır Danosunu, ötürür Xədicə İsmayıla, Sevinc Osman qızına. Onlar da orada onu bişirirlər, düşürürlər, ingilis dilinə tərcümə edirlər, verirlər həmin o, belə deyək də, Richard Kozlarić kimi adamlara. Onlar da bu bəyanatı hazırlayıb anti-Azərbaycan bir fonu yaratmağa çalışırlar. Əslində, bir dəfə bir hadisəni də deyim sizə.
Yəqin hatırlayırsınız, Cəmil Həsənli təzəlik çəkmişdi Amerika Birləşmiş Ştatlarına. Sevinc Osman qızı onun canlı yayında tərcüməçiliyini eləyirdi. Orada Türk diplomat onlara nə yaxşı sual verdi. Bəli. Siz Azərbaycanlısınız, Azərbaycan problemlərindən danışırsınız, amma ən böyük problem olan Qarabağdan söz açmırsınız. Əslində bu bir şillə kimi cavab idi onlara. Əslində o siz dediyiniz ki, məqam var, Azərbaycanda xırda bir detal olsa, o dəqiqə buradakı əli kəlimlilər. Mən yəni təsəvvür edə bilmərəm yəni bir şey. Danos şəklində Azərbaycan, amma bunu Amerikaya münasibətdə eləyə bilmirlər. Çünki onun maliyyəsini oradan verirlər də. Yəni oradan gəlir bunun maliyyəsi. Baxın, sadəcə vəziyyət yəni çox aydın bir şəkildə ortadadır. Yəni nə qədər pərdələməyə çalışsalar da, nə qədər deyək ki, o diqqəti özləri üzərindən yayındırmağa çalışsalar da, elə yenə çox uzağa getmirəm. Bu son günlərin hadisələri belə deyək ki, bu həqiqəti çılpaqlığın ortaya qoyur. Elə götürsək, baxdı, Dağlı Qarabağda qondarma seçkilərlə bağlı məsələlərdir. Birinin bir mövqeyinin rast gəlmirsən, mən şəxsən görməmişəm bununla bağlı. Yəni hətta çox absurd bir şəkildə də Azərbaycan iqtidarını belə deyək, ittiham altında qoymağa çalışırlar ki, yaxşı, ölkə başda da o qeyd elədi, yəni yenə də yaxşı yadıma düşdü bununla bağlı, yəni torpaqların işğalından bağlı məsələləri, birbaşa olan iqtidarı dövründə olan proseslər. Bəli, bəli. Yəni bunu yaddan çıxardaraq, yəni bugün iqtidarı tam eləmək heç də doğru hərəkət deyil. Yəni Azərbaycan hər cəhbəsindədir, yəni ordu kifayət qədər gücləndirilib və bugün də təchizatı gücləndirilir. Eyni zamanda diplomatik müstəvidə də Azərbaycan beynəlxalq səviyyəli bir iş aparır. Və bunun nəticəsidir ki, bax, AŞPA-dan başqa digər beynəlxalq təşkilatlar, dövlətlərin hər biri Dağlıq Qarabağda seçkiləri pisliyən bəyanatlar qəbul edirlər və bunu tanımadıqlarını bildirlər. Yəni bunun özü bir qələbədir, ancaq bunu kölgə salmaq, bunu qəbul etməmək, bax, o qərəzdən və ikili standartlardan eyni zamanda o erməni maliyyəsi ilə maliyyələşmənin gətirdiyi nəticələrdir. Mən belə düşünürəm, bilmirəm. Elədir, əlbəttə ki, əgər elə olmasaydı, onlar siyasi sifariş əsasında işləməsəydilər, ən vacib bir məsələndirəm, keçən verilişimizdə də dedik. Onlar özləri üçün bir mənəvi dəyərə çevirdikləri, özləri üçün bir lider hesab etdikləri Rəsulzadəni qoruyardılar. Paşinyan, yenə qeyd edirəm, canlı yayımda Məhəmməd Əmin Rəsulzadənin şəklini əlində tutub bu faşistdir, bu düşməndir deməyinə qarşı bir kəlmə işlətmirlərsə, amma bunun əvəzində, Azərbaycan hakimiyyətinə Qarabağ məsələsinə görə şantaj edirlərsə, açıq aydın düşmənçiliyi ortadadır. Təbii ki, bax, Rəsulzadə məsələsindədir, yəni bugün ittiham altında qoyulur. Rəsulzadə ilə bağlı məsələlərlə 28 maydan başlayaraq bir kampaniyaya çevirməyə çalışdılar. O məsələdə də elə Azərbaycan iqtidarı, elə bu dövlət yenə Rəsulzadənin müdafiəsində qalxdı və onlardan yenə də bir səs çıxmadı. Çox absurd və belə deyək ki, qəbul olunmayan bir bölgədən sərgiləyirlər. Davam eləyək, bax, Ramin, bu məsələlərlə bağlı. Ümumiyyətlə, bax, son həftə, bu həftə ərzindən çox müzakirə olunan məsələ, təbii ki, bu mövzuların tərkib hissəsi olaraq qeyd eləyə bilərik biz bunu. Sosial şəbəkələrlə bağlı məsələlər. Trampla bağlı məsələ ortaya çıxandan sosial şəbəkələr, elə deyək ki, tənzimlənməsi ilə bağlı məsələ, hüquqi tənzimlənmə ilə bağlı məsələlər dünya gündəminin əsas müzakirə məsələlərindən biri çevrilir və həqiqətən mən düşünürəm ki, sosial şəbəkələr mütləq tənzimlənməlidir. Çünki burada doğrudur, qəbul edirəm, informasiyanın çatdırılması, informasiyanın alınması, yayılması və digər bu kimi məsələlərdə, ümumiyyətlə, asıda vaxtın deyək ki, səmərəli keçirilməsi kimi məsələlərdə və yaxud da ki, özəl günündən bağlı paylaşımların edilməsi üçün baxımdan sosial şəbəkələr olduqca əhəmiyyətlidir. Ancaq sosial şəbəkələr bir zamanlar deyək ki, onları yaradanların artıq nəzarətindən çıxma üzrədir. İnsanları orada, deyək ki, o bir söz azadlığı adı altında müxtəlif istiqamətlərdə fikirlər səslənilir. Bax, bura söyüş, təhqir kampaniyaları, terrorizmə çağırışlar və digər yanıldıcı məlumatlar, saxta məlumatların paylanılması, bu kimi məsələlər daxil və mən düşünürəm ki, bilməlisiniz artıq bununla bağlı məsələlər müzakirə olunur. Biz bax, ötən gündə elə müzakirələrimizin birini buna həsr etmişdik və qeyd olundu ki, artıq dünya təcrübəsi də bununla bağlı öyrənilir və çox güman ki, yaxın müddətdə biz bu belə bir qanun layihəsini artıq müzakirəyə çıxarılacağını şahid olacaq. Ümumiyyətlə, əslində bu məsələ yeni deyil Azərbaycan ictimaiyyəti üçün, Azərbaycan gündəmi üçün. Çünki dəfələrlə olub ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyində olan şəxslər bununla bağlı təkliflərini irəli sürüblər. Doğrudur, bu təkliflərə deməzdim ki, ictimai bir müəyyən bir qrup tərəfindən qərəzli mövqe sərgilənsə də, bu, təbii ki, məqsədli şəkildə olub. Müəyyən mənada gündəmdən çıxıbmı deyim, amma yaddan çıxmayıb. Təbii. Və bugün artıq Amerika kimi dövlətin başçısı ilə bağlı sosial şəbəkələrdə narazılıq məsələsi ortaya çıxarkən, artıq bu bir növ imkan verir ki, dünya səviyyəsində bu məsələlər müzakirə olunsun və hətta Trump görünür bu məsələdə
mövqeyi qətidir. Onun iştirakıyla bir beynəlxalq konvensiya da imzalana bilər bu sosial şəbəkələrin toxunulmazlıq immunitetinin ortadan qaldırılması. Hətta Twitterin bağlanması məsələsini Trump özü gündəmə gətirdi. Təbii ki, indi, baxın, bu məsələ nədən ibarətdir? Məsələn, ciddiyyətini ortaya qoyub. Bəli, bəli. Sosial şəbəkələr yalanıb 2000-ci illərin əvvəllərində. Ondan əvvəl də var idi. Müəyyən, belə deyək, vakal şəraitdə, bəli. Sosial şəbəkəni yaradarkən ilkin məqsəd nədən ibarət olub? İnsanlar arasında olan ünsiyyəti sıxlaşdırmaq və yaxud da ki, o ünsiyyəti məsafəsini virtual olaraq azaltmaq, insanların operativ informasiya mübadiləsini aparmaq kimi məqsədlər ortaya qoyulub. Elə Facebookun yaranmasından biz görürük, müəyyən mənədə oxuyanda görürük ki, Facebooku bir universitet çərçivəsində yaratmışlar əvvəl, sonradan görür artıq şirkət olaraq müəyyən xüsusi xidmət orqanlarının planlarına düşdülər deyə bu qədər genişləndi. Və sonradan biz nə gördük sosial şəbəkələrdə? Artıq 4-5 il sonra, yaranmasından 4-5 il sonra söhbət 2009, 2010, 2011, 2012-ci illərdən gedir. Artıq sosial şəbəkələrin siyasi inqilabların, terrorların həyata keçirilməsində artıq bir lokomotiv rolunu oynadığını görürük, katalizator rolunu oynadığını görürük. Elə Misirin özündə baş verən hadisələr, söhbət Ərəb baharından gedir. Bəli. Twitter bu prosesdə əhəmiyyətli rol oynadı. Yəni, xüsusilə də, bilirsiniz, orada alqoritmlər söhbəti var. Bu, texniki məsələdir. İndi bundan bağlı biz, mən istəmərəm tamaşaçılarımızda yoraq. O, alqoritmlər də elə qururlar ki, həmən o sosial şəbəkələrin və xüsusi xidmət orqanlarının planı nədən ibarətdirsə, məqsədi nədən ibarətdirsə, elə o istiqamətdə də işləsin. Və o Misirdə özünü yandıran, o bazarda işləyən insanın o videosunu o qədər sürətli bir şəkildə yayırlar ki, Misir daxilində. İnsanlarda bir aqressiya yaradırlar. Sosial şəbəkələrə bax, demək olar ki, hər kəsin qarşısına çıxarırlar. Bəli, ən təhlükəli tərəflərindən biri budur. Ki, birincisi, bir ölkə daxilində, misal üçün götürürəm Facebooku, Facebookun reklam hissəsində bir düymə var. Onu vuranda göstərir ki, Azərbaycanda təxminən 3 milyon insan sosial şəbəkənin aktiv iştirakçısıdır. Yəni, profili var. Sosial şəbəkədən, yəni Facebookdan istifadə edən mən, siz və digərləri, bu 3 milyon insan öz şəklini, öz haqqında məlumatı, harada oxuyub, harada işləyir, kimlə evlidir, hansı münasibətdədir, bugün haradadır, sabah harada olacaq məlumatlarını yerləşdirir. Bu bir növ informasiya bazasıdır. Bu ölkənin o bilməyərəkdən və ya da bilərəkdən özümüz o informasiyaları təqdim edirik. Bəli, biz informasiyalarımızın hamısını ötürürük həmin o Facebooka. Facebook kimlərlə işləyir? Biz bunu bilmirik. Onun o data mərkəzində kimlər nəzarət edir? Biz bunu bilmirik. Eləcə də Twitter, eləcə də digər sosial şəbəkə segmentləri. Bütün bunlar hamısı nədən ibarətdir? Bizim dünya haqqında informasiya toplanıb insanlara belə deyək, nəzarət və onların beyinlərinə təsir etmə mexanizmlərinin işə salınmaz. Və sosial şəbəkənin bir təhlükəli tərəfi bundan ibarətdir. Və gəlir bu günləri, görür ki, Trump Twitterdən artıq narazılığını bildirir. Biz burada artıq üzdə olan yox, pərdə arxası, icebergin görünməyən tərəfini təhlil eləməliyik biz cəmiyyətimiz üçün. Nə oldu birdən-birə bugünə qədər Twitter idi, Facebook idi, bunlar hamısı demək olar ki, Amerikanın müəyyən siyasi xəttinə dəstək verirdilərsə, bugün artıq düşmən oldular. Demək, ortada fərqli bir məqamlar var. Bax, bu barədə düşünmək lazımdır. Trump əgər Twitterin bugün bağlanmasını tələb edirsə, demək ki, ortada ciddi bir məsələ var. Maraqların toqquşması məsələləri var, əlbəttə təbii ki. Ona görə də sosial şəbəkələrlə bağlı artıq dövlətlər tərəfindən də təkliflər irəli sürülməlidir. Mən, ümumiyyətlə, mən şəxsən fikrim bundan ibarətdir ki, bu sosial şəbəkələrin regional olsa, olmasa da hər bir dövlətin özündə sosial şəbəkələrin bir mərkəzi yaradılmalıdır. Əgər bu sosial şəbəkələrə Çin kimi, İran kimi, Türkmənistan kimi, Özbəkistan kimi qadağa qoyacaqsa, milli sosial şəbəkə segmentimizi yaradacaqsa, bu başqa. Yox, dünya səviyyəsində gedən bu Facebook, Twitter və digərlərinin fəaliyyətinə ölkəmizə icazə veririksə, o zaman onlarda tələb etməliyik ki, onların Azərbaycanda bir mərkəzləri yaradılsın. Bizim problemimiz olanda birbaşa müraciət edək ki, bu səhifə terrorizmi yayma ilə məşğuldur. Və yaxud da ki, digər bir səhifə milli irqçiliyi təbliğ eləyir. Bunun qarşısını almaq lazımdır. Bugün kifayət qədər səhifələr var. Baxsanız, görəcəksiniz ki, dini radikalizmi təbliğ eləyir. Biri terroru təbliğ eləyir. Biri sırf Azərbaycan hakimiyyətinə qarşı bir mənfi ruh yaratmaq işini həyata keçirir. Bəziləri isə oturub Avropada Azərbaycan xalqına, dövlətinə, dövlətin rəhbərliyinə qarşı
ağzına gələni də deməzdi mi? Lap belə təhqiramiz formada ifadələşdirir. Yəni bunun bir cəza növü olmalıdır axı. Ümumiyyətlə insan bir məsuliyyət daşımalıdır. Danışdığı, ifadə etdiyi məsələlərlə bağlı bir məsuliyyət daşımalıdır. Bax bu gün sosial şəbəkənin o deyək ki, yaratdığı mənzərə ondan ibarət ki, o məsuliyyət hissindən insanları kənarlaşdırır və bunun da ən çox yaradan səbəblər nələrdir? Şəxsi məlumatlarla bağlı məsələlər. Yəni sən saxta bir profillə qeydiyyatdan keçərək istənilən bir adamı təhqir elədin, bağladın, profil çıxdın, getdin. Bəli. O məsuliyyətdən də azadsan. Sən indi hüquq mühafizə orqanları və ya da ki polis və digər qurumlar səni axtarıb tapa bilməyəcək. Hüquq mühafizə orqanlarının fəaliyyəti məsələnin sonrakı tərəfidir. Təbii. Gəlin ondan əvvəlkinə baxaq. Mən saxta bir profil açmışam sizin haqqınızda, ailəniz haqqında. Təhqiramiz ifadələr işlədirəm və digər məsələləri, sizə vurduğu mənəvi zərbələrin nə qədər ağır olduğunu mən təsəvvür etmirəm. Təsəvvür edirsinizmi? Sizə dəyən mənəvi zərər daha böyükdür. Nəinki sonradan onun cəzalandırılması. Bu bir mənəvi terrordur. Bunun qarşısını almaq üçün dediyim kimi, artıq bir qanunun qəbul olunmasına, sosial şəbəkələrdə o məsuliyyət məsələsinin olmasına, toxunulmazlıq immunitetinin aradan qaldırılmasına ehtiyac var. Bu necə olur ki? Necə olur ki, bir ölkə daxilində, fərqi yoxdur, Azərbaycan olsun, Ermənistan olsun, Amerika olsun, bir jurnalist digərinin şərəf və ləyaqətini alçaldır. Qanun var, cinayət məcəlləsindən tənzimlənir, həmən jurnalist məhkəməyə verilir, sübuta yetirilirsə fakt həbs olunur. Bu, məsuliyyət və cəza məsələsidir. Bə niyə görə bunu sosial şəbəkədə eləyə bilməyək? Sosial mediada yazmadığı ki, sosial şəbəkədə yaz. Saxta bir profilinə yaz və insanların ailəsini dağıt. İnsanları intihara cəlb elə. İntihar demişkən, icazə verirsiniz, bir balaca da bir məsələ haqqında toxunmaq istəyirəm. Azərbaycan Xalq Cəbhəsi Partiyasının daxilində bu intihar məsələsinə sövq etmə yüksək səviyyədədir. Belə el dilində desək, xirtdəyə qədər. Bir nümunəsini göstərəcəm. İki gün bundan qabaq, təxminən, ayın biri olardı səfərimizə, iyun ayının birində. Neftçilər metrosunun yaxınlığındakı, komfortun yanındakı körpüdə Yeganə Əliyeva adlı Azərbaycan Xalq Cəbhəsi Partiyasının bir fəalı intihar eləmək istəyirdi. Polislər müdaxilə elədi, müəyyən o öz ətrafındakı olan jurnalistlər canlı yayım açdılar, müdaxilə elədilər, intihardan belə deyək də, imtina etməsinə nail oldular. Səbəb nə idi? Mən bir balaca bu barədə danışmaq istəyirəm. İctimaiyyətimiz bilsin ki, həm Azərbaycan Xalq Cəbhəsi Partiyasının mahiyyəti nədir? Və sosial şəbəkələrin mahiyyəti nədir? Bəli. Məsuliyyət hardadır burada? Həmən hadisədən təxminən 2 gün öncə Əli Kərimin ən yaxın fəallarından biridir Gülnara Rəhimova. Eyni zamanda onun iki mühafizəçisi var. Ruslan və Elməddin səfərlərimizə münasibətləri olan yaxın bir adamdır. Sosial şəbəkədə dostları ilə vidalaşma postu yazır. Ki dostlar, bundan sonra mən sosial şəbəkələrdə olmayacağam. Gedirəm, qayıtsam da tamam fərqli bir adam kimi qayıdacaq. 2 gün öncə. Səhəri gün həmən o Yeganə Əliyeva öz sosial şəbəkə akkauntunda yazır ki, mənim intiharıma səbəbkar məhz Gülnara Rəhimovadır və mən bununla əlaqədar, mənim, təsəvvür edin ki, görün vəziyyət hara qədər çatıb. Şəxsi intim fəaliyyətimlə bağlı, əməlimlə bağlı, belə bir şey yazır, əməlimlə bağlı şəkillər, videolar, Gülnara Rəhimova tərəfindən Facebooka ötürülmə, yayma kimi təhdidlə üz-üzədəyəm. 3 uşağı var həmən qadının. Bununla əlaqədar Fuad Qəhrəmanlıya, AXCP-nin əməkdaşı Dilara Miriyevaya və digər rəhbərliyə məlumat versəndə heç bir tədbir görülməyib. Görürsünüz? Burada artıq insanları intihar həddinə çatdırma maddəsi ilə onların hamısına cinayət işi açmaq lazımdır. Bu səviyyədə. İndi həmən qadın gedir intihara. Polis yaxşı ki, qarşısını alır. Hüquq mühafizə orqanı işini görür. Bəs o həmən ailəyə də mənəvi zərəri kim ödəyəcək? Bəli, sosial şəbəkə vasitəsilə böyüdülər. Görün sonra nə olur. Təsəvvür edin ki, Gülnara Rəhimova başa salır ki, sənə cinayət işi açılacaq. Çünki həmən adam intihar eləmək istəyir. Gülnara Rəhimova gedir polis bölməsinin həyətində ayağını vurur daşa, əzir. Və şəkillərin boy-boy yayırlar ki, polis onun ayağını sındırdı. Bir növ hücum taktikası ilə bir müdafiə aurası formalaşdırırlar. Meydanda haradır sosial şəbəkə? Bəli. Bütün bunları sadalamaqda məqsədi nədən ibarətdir? Bir, insanlar görsünlər ki, sosial şəbəkələr vasitəsilə necə insanların həyatına mənəvi terrora məruz qoyurlar. Mənəvi həyatı dağıdılır insanların. İki, Azərbaycan Xalq Cəbhəsi Partiyası bax, bu çərçivədən kənara çıxmayan bir qurumdur. Bax, bu məsələdən söhbət elədik, mən bu tələbə tələbi və aksiya ilə bağlı məsələlərdə son gün
məsələlər, belə deyək də, xeyli müzakirə olunan məsələlər oldu. Ancaq Nazirliyin yaydığı məlumatda da bu əksini tapmadı və məlum oldu ki, həmin şəxs, yəni təşkilatçı şəxsin elə dövlət hesabına təhsil alır, yəni bu məsələdə heç bir onun rolu yoxdur və cəld olaraq da onun bir çevriliş etməyə çalışdılar, yəni ondan manipulyasiya eləməyə çalışdılar ki, bu digər tələbələrin hüquqlarını müdafiə etməyə çalışır. Məsələn, yəni, bax, mahiyyətlə bağlı sən də fikirlərini alım, sən necə müşahidə elədin bax, məsələlərlə bağlı? Elbim, bu barədə mənim fikirlərim bir qədər şaxəlidir. Mən, əgər vaxtımız varsa danışardıq bu barədə. Buyurun. Amma çalışacağım, qısa eləyim. Əvvəla onu deyim ki, hələ pandemiya ilə bağlı sərt karantin rejimi tətbiq olunmadan sonra hökumətin müəyyən planları oldu. Ona yaxın paket hazırlandı. Bəli. Bu paketlərdən biri də əstanətli ailələrin tələbə olan uşaqlarının təhsil haqqının ödənilməsi idi. Və digər tərəfdən də Təhsil Nazirliyi xətti ilə tələbələrin müəyyən o dərsdən geri qalmış, dərs prosesindən kənarda qalmış tələbələrin imtahanın ləğv olması ilə əlaqədar idi. Bu proses onsuz da gedir. Təsəvvür edin ki, təhsil haqqının ödənilməsinə görə dövlət tərəfindən təxminən 30 milyon manata yaxın pul ayrılmışdı. Və kateqoriyalarda müəyyənləşdirilmişdir ki, kimlərin təhsil haqqı dövlət tərəfindən ödəniləcək. Bu, bura qədər aydın. Niyə görə tələbə tələbi adı altında bir neçə nəfər çıxır aksiya keçirməyə? Üç nəfər olurlar. Onların başında duran İsmail Rüstəm Bəyli səhvələrdir, yoxsa Rüstəm İsmail Bəyli, belə birisi olmalıdır. Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsində 3-4-cü kurs tələbəsidir. Bunun bacısı isə Sevgi İsmail Bəyli. Üçüncü kurs jurnalistika fakültəsində təhsil alır. Ailə vəziyyətləri çox, belə deyək, acınacaqlıdır. Səhv etmirəmsə, anası rəhmətə gedib və belə deyək də, bir növ baxımsız vəziyyətdə qalıblar. Çox təəssüf ki, düşüblər Xədicə İsmail kimi adamların təsir altına. Və siz təsir edin, bu üç nəfər gedir Təhsil Nazirliyinə, güya arxalarında minlərlə tələbə var bunların. Tələbi ondan ibarətdir ki, təhsil haqları və imtahanlar ləğv olunsun. Amma sonradan bəlli olur ki, bunlar 3 nəfərdirlər və o 3 nəfərdən ikisi düşüb dövlətin güzəşt proqramına. Bəli. Bax, siz təsəvvür edin. Buradan ortaya çıxan nəticələr var. Mən onun ikisi barədə danışmaq istəyirəm. Birincisi, bayaq da qeyd etdik, müəyyən proseslər var ki, xaricdən və daxildən izləyirlər ki, harda həssas məqam yaratsa, onunla bağlı bir siyasi proses ortaya çıxartsınlar, çaxnaşma yaratsınlar. Həmən o aksiyanı bəlkə də izlədiniz, gördünüz ki, bəli. O belə deyək, İsmail Rüstəm bilmirəm, indi adlarını səhv salırımın bilmirəm adı nədir? Orada onun ətrafında kimlər var idi? Ancaq jurnalistlər. Yəni, adını jurnalist bəli. Qoymuş Meydan TV, Azad Söz, Azadlıq qəzeti və digərləri yalnız onlar idi. Və bir növ o hər dəfə də deyəndə gülməyən gəlir, Əli Kərimlinin o fırtına yaratmaq məsələsini videolar vasitəsində eləməyə çalışır. Amma əslində kənardan baxana görürsün ki, bir nəfər durub, 5-6 nəfər də onu danışdırır. Və həqiqət ortaya məsələn, çıxanda tamam başqa. Bəli, bax, nədir burada? Birinci məsələ, bu cür uşaqlar, gənclər, 4-cü yoxsa 3-cü kursdur, artıq öz gələcək kariyasını düşünmək mərhələsində olan insanı cəlb eləyiblər kimlərinsə məkirli planına. Həmən uşaq da səhv etmirəmsə, Azərbaycandakı müəyyən səfirliklər tərəfindən maliyyələşən demokratik təşəbbüslər cəmiyyəti olmalıdır, bir Akif Qurbanı səhvəsə. Onların xətti ilə maliyyələşən, belə deyək, fəaliyyəti həyata keçirirlər. Onların tezisləri, onların hərəkətləri, belə deyək, fəaliyyət istiqamətindən hərəkət götürürlər. Və beləliklə də çalışırlar ki, bir növ tələbələr arasında narazılıq da yaratsınlar. Bu, məsələnin görünən tərəfidir. İkinci bir tərəfdən belə fikirləşirəm ki, yəni proseslərin təhlili onu göstərir ki, xaricdəki o anti-Azərbaycan qüvvələri Əli Kərimli kimi, Cəmil Həsənli kimi o paslanmış artıq tarixin zibilliyində olanları gündəmdə saxlamaqla Aysberg'in görünməyən tərəfində bax bu cür Rüstəm kimi, bilmirəm, İsmail Bəylidir, yoxsa Rüstəmdir, onun kimiləri yetişdirirlər artıq. Ona görə də mən belə düşünürəm ki, cəmiyyət olaraq bir partiya olaraq və yaxud da ki, dövlət olaraq bu məsələlərdə çox ciddi bir fəaliyyət sərgiləməli ortaya. Bu cür gənclərin ümumiyyətlə gedib elə Xədicə kimi və yaxud da ki, digər maliyyələşən təşkilatların nəzarətinə düşməməsinə çalışmalıyıq. Ümumiyyətlə, bax, həmin o adını çəkdiyimiz insanların sosial şəbəkələrlə
manipülasiya etməsini biz çox şahid olmuşuq və bugün də o proseslər gedir və ona görə bax o məsələlə sosial şəbəkələrin tənzimlənməsi, hüquqi tənzimlənməsinin vacibliyi ön plana çıxır. Mən nəyi də qeyd etmək istəyirəm? Fikir verirsən, bu əri kəlimlərin internet plakadası ilə bağlı məsələlərə də toxunmaq istəyirəm və yeri gəldi, yəni bu fikri bildirməliyəm məndə. Çünki bir neçə ayda, bilməm, sayını itirmişəm mən, onlar hər gün yazırlar 46-cı gün, 47-ci gün, belə bir gündür sayırlar, sanki, bilməm, nəyə hesablamağa çalışırlar. Blokada şəraitində əslində həqiqət bir neçə dəfə üzə çıxıb, yəni bunu cəmiyyət də artıq bilir. Sonuncu belə bir haqdan danışır, sən istəsən fikirlərini bildirərsən bundan bağlı da. Səhvləməmsə bu muavini var, Gözəl Bayramlı, belə bir post paylaşmışdı, bir diqqətimi cəlb elədi ki, Əli bəyin WhatsApp nömrəsinə bir zəng gəlib və orada onun ardından tanıması ilə bağlı məsələlər. Belə deyək, yəni əsas məqsəd o idi ki, Əli Kərimlinin telefonu işləyir, onun WhatsApp vasitəsilə əlaqəsi var və onun əlaqə saxlamaq mümkündür. Yaxşı, belə bir sual ortaya çıxır. Burada blokada hardadır? Necə oldu ki, bax blokadadadır? Yəni hələ də dərk eləyə bilmirlər ki, bu blokada deyil, əgər sənin WhatsApp nömrən işləyirsə, deməli internetin var, digər sosial şəbəkələrə çıxma imkanların var, əlaqə yaratma imkanların var. Yəni sənin o dediyin, hər dəfə deyirsən, yəni bu fırtına yaratma məsələsi ortaya çıxır. Yəni bu blokada şəraitə, deyək ki, şous altında bir fırtına yaratmağa çalışırlar. Ancaq hər addımlarında bax bu kimi ifşalarla rastlaşırlar. Mən istədim, yəni bax yerə gəlmişkən bu mövzuda isə yəni fikirlərin varsa istəsən sən də deyə bilərsən. Hər halda çünki biz bu barədə ötən verilişlərimizdə ətraflı danışmışıq. Bu prosesə belə deyək də, sırf blokada ilə əlaqədar məhdud çərçivədə baxmayaq. Çünki bu məsələnin kökü, yəni dediyim kimi, prosesin əsas mahiyyəti başlayır mart ayında cənab prezidentin çıxışından. Bəli. O zaman cənab prezident demədi, mən xalq cəbhəsinin və yaxud da Milli Şura ilə əlaqədar hansısa tədbir görüləcək. Dedi ki, xalqın düşmənləri ilə mübarizə çərçivəsində onlar təcrid olunacaqlar. Təcrid dedikdə nə nəzərdə tutulur? Bu 5-ci kolonun, xüsusilə də Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Milli Şuranın maliyyə kanalları kəsiləcək. Maliyyə olmayandan sonra siz kimi danışdıra bilərsiniz? Kimi çıxara bilərsiniz küçəyə? Kimə deyə bilərsiniz azadlıq qışqır? Heç kəsə deyə bilməzsiniz. Ona görə düşündülər ki, bu Əli Kərimli və onun xaricdəki o dəstəkçiləri belə bir plan tökdülər ortaya ki, sən evdən çölə çıxmırsan, deyirsən ki, blokadadayam, internetim işləmir. Lazım olanı söndürərsən, lazım olanı şəkil çəkərik, videolar və bununla da sənin haqqında bir qəhrəman obrazı formalaşdırarıq, salarıq hesabatlara falan, belə bir plan həyata keçirilir. Və 49-50-ci gündür ki, onlar hər dəfə yazırlar ki, 50-ci gün blokada şəraitində. Amma söhbət nədən gedir? Əli Kərimli o blokada əlaqədar evdə müsahibə verirdi. Bəli. Və evdə müsahibə verəndə telefonunu göstərir jurnalistə, çəkir və çevirərkən telefonunu orada göstərir ki, Facebooka 100 dənə bildiriş gəlib. Bunun mailına bir 5000-ə yaxın bildiriş gəlib. Və yaxud da ki, göstərir WhatsApp-ına 3 dənə mesaj gəlib. Yaxşı, internet yoxdursa, bəli, bu bildiriş, mesaj hardan gəlib? Bu bir tərəfi məsələnin. İkinci bir tərəfi, deyir ki, ümumiyyətlə, blokada dayan. Kim gəlir qapıma tuturlar, kim çıxır tuturlar? Sən ayın 28-də Novxanıdaydın. Ətrafında da adamların. Və son artıq 10 gündür ki, şəkil paylaşılır müxtəlif cəhbətçilər tərəfindən. Flankəs getdi Əli bəylə görüşdü, flankəs Əli bəylə şəkil çəkdirdi. Və yaxşı, blokada hardadır? Yoxdur. Demək ki, bu siyasi şounun bir tərəfidir. Öz dilinə desə belə fırtına məsələsi. Bəli, bəli. Yəni, sırf ondan ibarətdir. Başqa heç bir şey. İndi siz təsəvvür edin ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının bu oyunları çərçivəsində ifşa prosesi gedir digər fonda. Bayaq o Gülnara Rəhimova məsələsini dedik. Yəni, mənə ki, hər kəsə aydın oldu. İndi gəlirəm əsas mahiyyətə. Mütləq toxunmaq lazım bu mövzu, bilirəm. Bəli, bəli. Ötən gün, təxminən 1-2 gün bundan öncə, Milli Şuranın keçmiş üzvü, o biabırçı videolardan bəli, sonra bəli, istifaya məcbur qoyulan Eldəniz Quliyev YouTube kanallarının birində çıxış eləyir, deyir ki, artıq Dövlət Departamenti tərəfindən bu qurumlara, yəni Milli Şuradan söhbət gedir, söz azadlığına görə, demokratik tələblərə görə, siyasi məhbus məsələsinə görə, dırnaq arası, artıq qrant ayrılmır. Qrant ancaq ayrılır LGBT-nin müdafiəsi üçün. Ona görə də Gültəkinlə plan qururlar ki, sən Amerikadakı həmən o İsmail Cəlilov təhqir eləyirsən, Cəmil Həsənli,
qənimət zahir et, onu müdafiə edirik. Həmən şəxsi, bir müddət öncə təhqir etmiş şəxsi Milli Şuradan çıxardırıq ki, ən azından heç olmasa bu qrant alaq. Başa düşürsünüz? Cəmil Quliyevin, Eldəniz Quliyevin dediyindən bu məntiq ortaya çıxdı. Və hətta orada qeyd edir ki, bu məsələ ilə bağlı Əli Kərimli ilə iki dəfə telefon danışığım olub. Və Əli Kərimli hər dəfə danışanda deyir ki, sənin LGBT-lərlə işin olmasın. Bu bizim görünür ki, qazanç yerimizdir. Düzdür, o tərəflərinə toxunmur artıq. Yəni, məntiq ortaya çıxan bundan ibarətdir. Bir daha qeyd etdim ki, bu blokada məsələsidir, Milli Şuranın oyun məsələsidir. Bunlar hamısı qrant naminə həyata keçirilən bir şovlardır. Bunun uzağa getməyən bir məsələdir. Və bu yaxınlarda da bir ifşa əməlləri də üzə çıxdı. Yəqin bildiniz, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Nəzarət Təftiş Komissiyasının sədri var. Bəli, onun üzərinə gələcəyim. Aydın Əliyev. Bəli. O, Aydın Kərimov. Aydın Kərimov. Təsəvvür edin ki, bu adamı sırf Əli Kərimin müəyyən qərarlarına etiraz etdiyinə görə oradan uzaqlaşdırıblar. Bu uzaqlaşdırma ilə bağlı dəfələrlə danışmış, o sahib Kəriminin məsələsi bəl, olub, digərlərinin, Əbülfəz Qurbanlı da digərlərinin olub. İndi bu insan haqlı olaraq məhkəməyə verib Əli Kərimini, Azərbaycan Xalq Cəbhəsi Partiyasına. Və ilkin araşdırmada ortaya nə çıxır? Azərbaycan Xalq Cəbhəsi Partiyasının protokoluna imza atanların saxta olması ilə bağlı. Siz təsəvvür edin ki, hər gün hökumətin əleyhinə saxtakarlıq, hökumətin əleyhinə filan məsələ, hökumətin əleyhinə nə bilim korrupsiya. Bəs sən özün fəaliyyətə niyə diqqət yetirmirsən? Bir insanı partiyadan çıxartmış. İmza saxtalaşdırmasını belə gedəcək səviyyədə. Cinayət işidir də. Və orada səfərimsə Türkiyədə olan bir şəxsin Solmaz Hüseynova idi səfərimsə. Hüseynova Solmaz Firidunizə. Həmən şəxsin əvəzinə burada kimsə imza atır və saxtalaşdırmaya gedir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının digər dediyim kimi ailə dağıtmaq, mənəvi terroru məruz qoymaq, korrupsiya əməlləri və üstə gəldə saxtakarlıq əməlləri. Bütün bunların hamısı əsas verir ki, deyək, bu Azərbaycan Xalq Cəbhəsi Partiyasının özü bir, artıq bir saxtakarlıq yuvasına çevrilib. Artıq zamanıdır da, Əli Kərimli özü də siyasətdən getməlidir. Xalq Cəbhəsi də ki, bilmirəm, bəlkə də hansısa bir ağıllı gənc gələ ola və gəlməyə. Bilmirəm. Yoram, ümumiyyətlə, bax, Azərbaycan iqtidarı dəfələrlə vurğulayıb ki, Azərbaycana həqiqətən səmmi, dürüst, radikal olmayan müxalifət lazımdır. Müxalifət mütləq lazımdır. Yəni, ta ki, hər bir insan bir işi daha düzgün, hər bir şeyi düzgün eləyə bilməz. Bunun üçün müxalifət mütləq lazımdır, ancaq sağlam müxalifət lazımdır. Və biz, bax, bütün bunları indi veriliş boyu danışırıq, danışdıqca, yəni, hörmət tamaşaçılarımız da bir analiz aparırsalar, özləri nəticə çıxara bilərlər ki, yəni, bu kimi saxtakarlıqlarla məşğul olan şəxslərlə, yəni, onlarda müxalifət olmayıb olmayacaqdır. Yəni, onların... Üzr istəmək üçün, sən bir əlavə eləmək istəyirəm. Müxalifətçiliklə radikalizm arasında çox böyük fərq var. Tamamilə. Müxalifətçi olmaq nə deməkdir? Sən siyasi hakimiyyətə və yaxud da ki, iqtidarda olan partiyaya müxalifətçilik edirsən və nə edirsən? Hakimiyyətdə olan partiya bir proqram qoyub ortaya. Sən də bir proqram qoymalısan. Sən iqtidarın çatışmazlıqlarını göstərməlisən, təklifi verməlisən. Və bu zaman siyasi diyaloq baş verməlidir. Sən nə edirsən? Sən insanları küçəyə dəvət edirsən, qan tökməyə dəvət edirsən, beynəlxalq təşkilatlara danos ötürürsən. Bu artıq müxalifətçilik deyil, satqınlıqdır, düşmənçilikdir. Bəli, bax, fərq bundan ibarət. Biz keçən mövzuda da, yəni verilişdə də bu barədə söhbətlədik. Yəni, milli maraqları satmaq üzərindən qazanc əldə etməyə çalışdılar. Bu da çox bir, həqiqətən düşmənçilikdir. Bunun başqa adı yoxdur. Fikirləşirsən, bələ ki, hansısa bir bəlkə də daha yüngül ifadə var bundan bağlı. Amma ən oturan yerini ifadə elə düşmənçiliklə bağlı məsələlərdir. Və fikir verirsən ki, bax, istənilən məsələ ilə bağlı. Yalnız qara yaxmaqla bağlı, yalnız deyək ki, qaralamaqla bağlı, hər bir şeyi sadəcə bu, belə deyək ki, çıxış yolu göstərmədən, sadəcə bax, diyaloq məsələsində toxundum, istəyirəm, bax, onunla bağlı, yəni ani olaraq bir fikir gəldi, artıq diyaloq prosesi başlamışdı, yəni davam edir proses artıq, amma ancaq iki partiya iştirak eləməzdi səfərimiz, yəni biri Xalq Cəbhəsi və Müsavat bu, deyək ki, diyaloqda getməlidir. Görünür rəhbərliyin maraqlarına xidmət etməyə bu məsələdən imtina etdir. Rəhbərliyin məsələsinə gələndə, bu da bir daha sübut edir ki, partiya bir nəfərin iradəsinə tabi edir. Avtoritarizm məsələsi var da, əlbəttə ki. Bir məsələni də Elvin qeyd edəyim, həmin o müxalifəçiliklə bağlı dediniz. Təxminən bir 3-4 gün öncə Qənimət Zahidin canlı yayımında bu Avropadakı bir
saxta səfir var, Arif Məmmədov. Bəli. Güya nəsə deyirmiş kimi bir ifadə işlədir orada. Deyir ki, Azərbaycanda hakimiyyətdə təmsil olan bəziləri silah alveri ilə məşğuldur. Təsəvvür edin. Bax, həmən cümlə deməyəcəm, ümumi məğz bundan ibarət. Bəli, toxun olması çox vacib bir məsələ. Silah alınır, güya üçüncü tərəflə vasitəsilə satılır. Səhəri gün, təsəvvür edirsiniz, səhəri gün Ermənistanın Vatikanda keçmiş səfiri olmuş Minasyan canlı yayım açır. Faktlarla sübut edir ki, Paşinyan brilliant və silah alveri ilə məşğuldur. Yəni, ortaya çıxan faktları bilmirəm. Bəlkə də Arif Məmmədov bunu bilirmiş, bizim üstümüzə yıxmağa çalışırmış. Ki, yəni Azərbaycanda bu işlə məşğul olurlar. Sanki Paşinyanı bir müdafiə çəpəri yaratmağa çalışırdı. Amma ortaya çıxan faktlar nəyi göstərdi? Ermənistanın baş naziri bu kollektiv təhlükəsizlik haqqında müqavilənin şərtlərindən istifadə edərək, həmin müqavilənin üzvüsənsə, Rusiyadan silahı maya dəyərini alacaqsan. Alır və üçüncü şirkət vasitəsilə satır münaqişə ocaqlarına. Beləliklə də varlanır. O, müxalifətçilik deyil məsələsində gətirmək istəyən məsələni. Yəni, Arif Məmmədov, sən əgər qənimət zahidlə bu barədə danışırsansa, obyektiv olmalısan və düşməni müdafiə etməməlisən. Düşmənçilik yox, müxalifətçilik etməlisən. Məsələ bundadır. Onun görə də bu, istər Milli Şura olsun, istər Xalq Cəbhəsi olsun, artıq siyasi fəaliyyətləri sona yetib onların, artıq kreditləri tükənib. Bundan o tərəfə yoxdur artıq. Bunu özləri də bilməlidirlər. Təbii olaraq, amma ancaq belə deyək də, yəni biz zaman-zaman onların bax, bununla bağlı varlanmalarını, vardat yığmalarını da şahid olmuşuq. Yəni istər elə Əli Kərimin özü ilə bağlı məsələlər xatırlayırsansa, Londonda çox maraqlı bir məsələyə toxunur. Və bu deyir ki, mənim heç bir maaş almıram, heç yerdə işləmirəm, ancaq səs bir də görsən ki, səsi, uşağın səsi gəlir, oğlu oxuyur, İngiltərədə, Londonda oxuyur və çox pahalı bir həyat sürür. Vaxtımız varsa bir iki dəqiqə toxunaq istəyirsənsə bundan deməli, bağlı məsələlərə. Bu məsələni Yeni Azərbaycan Partiyasının gəncləri dəfələrlə ictimailəşdiriblər ki, Əli Kərimli hansı maliyyənin hesabına xaricdə yaşayış qrupu övladları üçün onları oxutdurur. Demək olar ki, ailə üzvləri hər gün Londondadırlar və çıxır efirə. Ona belə bir sual da ünvanlandı ki, Əli Kərimli, bir əmək kitabçağı göstər, əmək kitabçağı göstər, görək ki, sonuncu dəfə səfərimizə 2000-ci ildə deputat oldu da, ondan sonra əmək kitabçanda nə yazılıb sənin? Yəni, iş yerin varmı? Göstər. Baxaq görək, haradan maaş alırsan, nə qədər alırsan? Amil, biz üzr istəyirəm, bunu deyim, bəli. Sonra sən fikri davam elədə. Mərkəz Seçki Komissiyasının o siyasi partiyaları mali hesabatlarına baxaq. Yəni, izləyicilər istəsələr, yəni mütləq buna baxsınlar. Saytlarda var, bəli. Bəli, mütləq buna baxsınlar. Həmin partiyaların hesabatlarının hamısının qarşısında sıfır yazılır. Sıfır yazılır, bəli. Yaxşı, sən dediyin kimi, iş yeri yox. Partiya heç bir pul qazanmır. Yaxşı, bu pullar hardan əldə olunur? Bax, indi təsəvvür edin ki, bunun bu suallar ünvanından sonra bəlkə də Ərkənin başa saldılar ki, çıx bir sözdən falan de. Çıxdı, dedi ki, həyat yoldaşıma bir elmişdi ki, ev verilmişdi, iki otaqlı. Onu satdıq və oğlumuzu oxutduq. Bunu bəlkə də kimlərsə indi adi bir cavab kimi qəbul edir. Amma gəl indi baxaq. Təxminən onun oğlunun oxuduğu müddət ərzinə baxaq. 2000 söhbət gedir 2010-cu ildən sonra. Bir evin dəyəri nə qədər böyükdür? Məsələ indi gələcək. Mən deyirəm, misal üçün, bunun evini satıb 100 min manata. Misal üçün deyirəm, 100 min manata satılıb. Bristol Universitetində oxumaq üçün bir fakültənin, ümumiyyətlə, orada təhsil başlayır 15 min funt sterlinqdən. Dollar yox, funt sterlinq. 15 min funt sterlinqdən başlayır. Amma hüquq fakültəsinin qiyməti 35 min, 50 min funt sterlinq arasıdır. Demək, sən orada 4 il oxuyacaqsan, 4 ili ən azı 30 mindən, 35 mindən vuranda təxminən gəlir eləyir 150 min funt sterling. Manata konvertasiya eləyəndə 300 min manat. Demək, bunun ev məsələsi yanlış oldu. Elədir mi? Tamam, elə. Və bu təhsil haqqından əlavə, bu Əli Kərimin oğlu hər dəfə şəkillərdə görürdük. Hər gün partilərdədir, barlardadır. Hər gün kef içindədir. Yəni, bahalı həyat şəraiti sürür də bu adam. Onun orada qalmağıdır, yaşamağıdır, geyməyidir, yeməyidir, içməyidir, gündəlik xərcidir. Və toplayıb gələndə haradasa 500 min manata yaxın bir büdcə mənə gəlir də. Yəni, Əli Kərimli belə bir büdcə formalaşdırmalıdır. Həmin dövrə fikir verəndə biz görürük ki, Əli Kərimli qaynının, bugün o siyasi məhbus deyib danışdığı qaynı ki var, qaynı texnika bankda işləyirdi o vaxtı. Texnika bank vasitəsilə təsəllün ki, bir ay ərzində bir də görürsünüz ki, Türkiyə Kərimliyə 20 min, 30 min manat pul köçürürdü hesabına bir ayda.
Və həmən o bank hesabı ilə, vasitəsi ilə, əl kəlbəyə nə qədər gələnlər də olub, indi o barədə mütəxəssislər var, danışa bilərlər o barədə. Bax, bu məsələlər ki, ortaya çıxır və əl kəlbinin bir maliyyə maxinasiyası bu tərəfdən çıxır. Plus, üstə gəl, bu günləri bir siyasi məhbus obrazı yaratmağa çalışdıqları var. 92-ci ildə Gədəbəyin icra başçısı qoymuşdular, sonradan qaçır Rusiyaya. O da öz ifadələrində nə işlədir? Hər ay Əli Kərimliyə 30 min dollar pul göndərirdim. 2 min dollar isə Qənimət Zahidə göndərirdim. Bütün bunlar hamısı korrupsiya əməli deyilmi? Hətta bilmirik ki, o şəxs Rusiyada bu pulları hansı mənbədən qazanır? Bəlkə quldurluqla da, bəlkə soyğunçuluqla da. Quldurluq, soyğunçuluq deyəndə yadıma hər dəfə bunun müşaviri var idi, Qabil Məmməd Rızayı. Söhbət 2010-cu illərdən gedir. Nəsimi rayonunda bir evə oğru kimi daxil olub, 200 min dollarlıq oradan qızıl zinət əşyaları götürmüşdür. Nəhalda pulu yəqin tək yemir də. Təbii. Və yaxud da ki, onun partiya üzvlərinin narkotik satışı ilə məşğul olmaz. Cəmiyyət bunları təhlil etməlidir. Mütləq bir bilməlidir ki, söhbət kimdən gedir və onun fəaliyyətindən gedir. Abi, mən sənə təşəkkür edirəm, çox sağ ol. Bax, biz bugün bir saatdan artıq vaxtı ki, xeyli məsələləri müzakirə edir və mən son olaraq izləyicilərimizə üzünü tut demək istəyirəm ki, koronavirusla bağlı məsələləri həqiqətən ciddi yanaşsınlar, qoyulan tələblərə əməl etsinlər və bununla həm öz sağlamlıqlarını qorusunlar, həm də digərlərinin sağlamlıqlarını. Sağ ol, bir daha təşəkkür edirəm. Sağ ol. Hörmətli tamaşaçılar, həqiqət saatı başa çatır, bizi izləməyə davam edin. Sağ olun, salamat qalın.